Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Sevda Yahyayeva həkim həyat yoldaşı Zakir Bayramovla Maldivi istirahətə yollanıb. Bir az xəbər verir ki, istirahətdə olan cütlük sosial media hesabında yeni video paylaşıb. Video izleyicilerin marağına səbəb olub qeyd edək ki, Sevda və Zakir ötən il rəsmi nikaha girib. Pandemiyaya görə toyunu təxirə salan cütlük oktyabrın 25-də təmtəraqlı məclis edəcək.